Salam dəyərli Azərbaycanlılar, hər birinizi xoş gördük. Sizlə mən siyasi bloqer Orxan Ağayevəm. İstəyirəm təcili bir xəbəri sizə çatdırım. Deməli, Hadırxan-Xocavayd istiqamətində ermənilər qruplara ayrılıblar, 200-300 nəfərli qrup şəklində Azərbaycan əsgərlərinə hücum çəkiblər və şəhidlərimiz var, əsirimiz var. Bəli, əziz Azərbaycanlılar, deyirəm ki, xəbərdar olasınız, biləsiniz. Büdürlər Azərbaycan əskəri həqiqətən də ağır vəziyyətdədir. Azərbaycan hakimiyyəti yenə də öz xəyanətkarlığını burada da sübut etdi. Şuşanı, Hadrutu ermənlərə vermək istir İlham Əliyev. Rus da onu tələb eləyir. Ona görə ermənilər təxribata keçiblər. Bəli, təxribat törədiblər bizim ərazilərimizdə. İlham Əliyev vaxtında Bu Qarağaqı azad eləmədi. Ermənləri saxladı Qarağaqda və Qarağaqda bu günlər ermənlər at oynadır. Bu günlərdə ermənlərin naziri, hərbi naziri öz erməni xalqına müraciət edib deyib ki, Hadrutla Şuşanı geri alacağıq. Mən sizə bunu söz verirəm. Bu günləri şəhidlərimiz var. Yenə də üstünə gəldi bu şəhidlər. Qazilərimiz var. Yenə də qazi üstümüzə gəlir. Yenə də İlham Əliyev susmaqdadır. Xalqa heç bir hesab verməyə fikrində deyil. Və Bakıda olan bəzi dırnaq arası müxalifətçilər Sabah Şuşa hadrud ermənlərə veriləndən sonra deyəcəklər ki, İlham Əliyev düz atdı, attı, matdı. Bu bir siyasət idi. Bəli, belə də lazım idi, dünyaya göstərmək lazımdı ki, həqiqətən də bizim siyasətimiz uğurla inkişaf eləyir. Bu yalanlara uymayın, əziz Azərbaycanlılar. Xalq bu günləri ayılmalıdır. Xalqın balalarını aparıb cəfə bölgəsində bilərəkdən şəhid eləyirlər. Çünki bu rejim ayağında qalır onlara görə. Əziz Azərbaycanlılar, bu günləri hamımız bir olmalıyıq. Bu günləri bütün Azərbaycan bilməlidir ki, İlham Əliyev kasıb balalarını cəfədə qırdıtdırər. Özü qəsdən, bilə-bilə Çünki orada onun evladı yoxdur. Nazir evladı yoxdur. Deputat evladı yoxdur. İcra başçısının evladları yoxdur. Ona orada olan kasıb balalarıdır və kasıb balaları böyülləri şəhid olur, qazı olur, əsir götürülür. Ona görə də hər biriniz ayaqda olmalısınız. Ona görə də meydanlara axışmalısınız. Öz şəhidlərinizi, öz qazilərinizi öz əskərlərinizi qorumağı bacarmalısınız əziz azərbaycanlılar. Bu günləri o gündür. Bu gün 27 dekabr 2020-ci ildə bu baş verib. Bəli, ermənilər yenə də bizim əsrimimizi götürüblər və şəhid vermişik. Bu günləri hamı hayqırmalıdır. Bu gün hamı meydanda olmalıdır. Bu gün İlham Əliyev xalqa hesabat verməlidir. Nəyə görə bu baş verdi? Niyə Zakir Həsənov susur? Nəyə görə dövlət kanalları deyib iki şəhid vermişik? Axı bu yalandır. Şəhidimiz çoxdur. Yəni sayını demirəm ki, ermənlərin əlinə su tökməyim. Şəhidimiz çoxdur və yaralılarımız da var. Bunu yaddan çıxartmayın, əziz Azərbaycanlılar, ayıq olun, ayıq olun ki, sizi qırmasınlar. Ayıq olun ki, evladlarınızı İlham Əliyev öz siyasətinin qurbanı eləməsin. Xahiş edirəm sizdən, bir-birinizin yanında dayanın, bir-birimizə dəstək olun ki, kaçıb balaları zəfərdə qırılmasın. Bəyənin bu videonu, paylaşın, Süsen TV kanalına abunə olun. Sizinlə mən siyasət bloqer Orxan Ağayev idi.